Bəli, əziz izləyicilər, hər birinizi yenidən xoş gördük və qalib komanda olan Nice Strike komandasının oyuncusu Kərim Cezo Rəhmanlı bizlərlədir. Salam Kərim bəy, necəsiniz? Sağ olun, məşhur axşamınız xeyir. Çox sağ olun, siz sağ olun, yaxşı olasınız. Kərim bəy, bir neçə sualım olacaqdı sizə. Nice Strike komandası normalda çox da bildiyimiz bir komanda deyil, yəni tarixi olaraq demək istəyirəm. Zəhmət olmasa deyin, komandanız nə vaxt yaranıb? Bu günün öncəsi yaranıb. Civanın turnu təşkil edilmişdi və istədi bir komanda qura. Aha, qurdu. Əlbəttə yaxşı davam edirik inşallah. Peki. Elədir, elədir, elədir. Bəli, yəni sizin düzdür, off-stream olan bir oyununuz var idi, Gombe Sport'dan olan Nice Try oyunu. Yəni, xüsusən həmən, bəli, həmən oyunu mən izləməyə çox istəyirəm, sadəcə paralel şəkildə başqa bir çəkişməli oyun var idi deyə bizdə də təbii ki oyunlar çox olduğu üçün hamısı streama gedə bilmir. Yəni, həmən oyunun çox belə qalmaqallı, yəni qalmaqallı dediyin çox yaxın keçdiyin təşkilatçılarımızdan məlumat aldım, əlinizə sağlıq, doğrudan həmən oyun çox gözəldi, çünki Gomba'nın ilk oyununu biz görmüşdük streamdə. Çox güclü bir komandaydı. Siz onları məğlub etmişsiniz. Siz artıq demək olar ki ortalama, yəni güc səviyyəniz bəllidir. Və soruşmaq istəyirəm ki, Nice Strike komandasında rollar necə bölünür? Bir IGL-niz kimdir? Sizi kim yönləndirir? Sonra rollar, digər rollar necədir? Buyurun. IGL-niz əslində kaldıralıdır. Yəni əvvəzdə onu seçmişik, amma oyun gedişatında başqaları da danışa bilər. Məsələn, mən özümdür. Raundlə bilərəm özümdə. Hərə bir Dexter-i yağmıram. Bəli, bəli. Həmiz bir rola əlavə edirik. Bunu əsasən kaldırımla seçmişik. Aha. Üç sastavın qurucusudur, kapitanıdır. Aydındır. Bəli, belə baş. Aha, Entry Fragger rolunu bəs kimlər oynayır? Biri Kaldrago-dur deyəsən. Bir de digərdə siz... Aha. Əvvəlcədən kaldırımla smoke etdim, fikirləşmişdi. Aha. Performansı daha yaxşı olduğuna görə Doylis kimi sonradan onu seçdik. Aydın. Doğrusu sən hazırda kaldırın. Aydındır. Turniri də bilirəm ki, yəni izləyirsiniz, maraqlanırsınız. Bəs sizə görə turnirin ən güclü komandaları desəm, məsələn, ilk 3 komanda sayın desəm, siz hansıları sayardınız? Ən güclü, əlbəttə ki, Fireland deyərdim. Aha, bəli. Mənim dostlarım və əvvəlki komandalarım. Eyni zamanda da 3 qat Azərbaycan çempionları. Bəli, bəli. Onu qeyd eləməyə yaddan çıxdı. Bəli. Sonra Beglip'i bilirdim. Beglip onu mən biləm odurdu. Ben bilmirəm bu oyun single elimination idi. Yani uzan çıxırdı orasını dəyi bilmirəm. Elədir yoksa? Belə deyim ki, ya qrup əslində qrup mərhələsinin onlar yarım finalda uduzduqları üçün üçüncülük uğrunda mübarizə aparacaqlar sizə uduzan komanda ilə. Əgər Boosted Noobs-a qalib olsalar, onlar playofflara çıxa biləcəklər. Yəni turnirdə iştirakını davam etdirə biləcəklər. Bu şəkildə. Sevindim. Bəs üçüncü komandanız varmı ağlınızda? Nunca adını eşitmişəm, amma oyunların görmüşəm. Sadəcə eşitmişəm, streamlər bizdən adını eşitmişəm. Bəli. Ancaq eşitmişəm, Ninja'da... şəxsən tanışdıydım. Bəli, Ninja'da favorit komandalarımızdan biri de eyni zamanda. Sizin isə finalda, yəni A qrupunun finalına çıxdınız bildiyiniz kimi. Finalda sizin rəqibiniz Vevici komandasıdır. Vevici komandası haqqında fikirləriniz nələrdir? Sizcə necə bir oyun gözləyir sizləri? Məncə çox maraqlı olacaq. Bir axı oyuna baxırdım, Fikus ki mənə tanış gəlir. Çünki Qarbəşlə mən ranked oynamışam dedir, çox bəyənmişəm. Hətta gəlib öz sağlamını demişəm, saxlar tutulmamışdan əvvəl. Çox bəyənərdim ki, bəlkə təhsil edək. Sonra oyunda gördüm, laf sevindim ki, yəni oynuyoruz komandası var, uğurunu da göstərdi. Çox gözəl oyuncudur. Komanda olaraq da yəqin ki, nəsə uğurlar olacaq. Bəli, bəli. Bəli, bu arada sonrasında son sualım isə ümumilikdə təşkilatçılıqla bağlıdır. GLA-nin təşkilatçılıqla bağlı fikirləriniz nələrdir? Razısızmı, razı olmadığınız, iradlarınız varmı? Onlar da varsa zəhmət olmasa qeyd edin. İlk dəfə GLA adını işləndə mən hətta bilmirdim GLA Azərbaycanda. Yəni, sadəcə elə bilirdim ki, xarici bir şirkətdir, nəsə turnirlər keçirdir. İşləndə ki, Azərbaycan yaradı bunu, çox sevindim. Hətta özümdə belə həvəs yarandı. Turnirlər keçirir, mən neçə müddət oynamırdım, Valorantda necə deyil, həvəsim yaranıb. Sağ olsun, GLA belə turnirlər təşkil edir, yüzlə qoşulur, ən azından özümüz sınamış olur. Hər şey çox gözəl. Təşəkkürlər, təşəkkürlər. Təşəkkürlər müsbət sözləriniz üçün. Bəli, Kərim bəy, sizə müsahibə üçün təşəkkürümü bildirəm. Çox sağ olun, çox maraqlı müsahibə idi.
Sağ olun, çox sağ olun, siz de sağ olun. Bəli əzizlər, beləliklə müsahibə və günümüz sona çatdı. Həftənin bazar ertəsi günü turnirin davamı ilə B qrupunun yarı final mərhələlərinin oyunları ilə sizlərlə birlikdə olacaq. Sağ olun, salamat qalın.